Ölkənin maliyyə bank sektorunda mövcud durumu və perspektivləri necə görürsünüz? Ölkənin mövcud bank sektorunda mövcud problemlərini birinci bilmək lazımdır ki, bunun hansı səbəblərlə bağlı olubdur. Bizdə bu gün maliyyə bank sektorunda yaranmış səbəbin əsası Azərbaycan Beynəlxalq Bankına, Mərkəz Bankının valyuta ehtiyatlarının istifadə olunması, o cümlədə Dövlət Neft Şirkətinin 2015-ci ildə Mərkəz Bankının 2 milyarda yaxın vəsait ayırmasıdır. Və köşü bu günlər maliyyə bank sektorunda yaranmış problemin köşü bundan bağlıdır. Bu atılan bu addım da Mərkəz Bankın balansında tarazlığın pozulmasına səbəb olubdur. Və eyni zamanda bu cür bu iki qurumu Beynəlxalq və Neft Şirkəti xilas etmək yolu ilə Mərkəz Bankın rezervlərindən istifadə olunması ümumiyyətlə ölkənin maliyyə bank sektoru üçün böyük risklərə səbəb olubdur. Hələ bu gün də yenə də Beynəlxalq Bankla bağlı biz görürük ki, yenə dövlət vəsait ayırmaq istəyir və hesab edirəm ki, bu növbəti illərdə də bu gərgin ağır fəsadların verəcəkdir. Mərkəzi Bank yaxın zamanda valyuta bazarında tam üzəm məzənnəyə keçiləcəyini bildirib. Üzəm məzənnəyə keçid valyuta bazarında sabitləşmə yarada biləcəkmi? 2016-cı ildə dünya valyutaları içərisində üzəm məzənnə rejimində işləyən bir valyuta olubsa, o da elə Azərbaycan manatıdır. Çox təəssüflər olsun ki, hökumət özünün bəzi iqtisadçıların dili ilə və funksionerlər vasitəsilə cəmiyyəti izah etmək istəyir ki, sanki manata təzyiq mövcud olmuşdur. Manata bu ötən müddət ərzində Mərkəz Bank tərəfindən manatın qorunması üçün heç bir tədbir görülməmişdir. Ona görə biz baxmalıyıq ki, bu ötən müddət ərzində Mərkəz Bank özünün valyuta ehtiyatlarından manatın dəstəklənməsi üçün istifadə edib etməyibdir. Mərkəzi Bank çox təəssüflər olsun ki, əlindəki olan o resurslardan manatın dəstəklənməsi üçün istifadə edib. Bizdəki olan məzənnənin bir adı vardır. Bu məzənnənin adı Azərbaycan Beynəlxalq Bank sindromudur. Çox təəssüf olsun ki, bu 2017-ci ildə də 10 milyard manat daha Beynəlxalq Banka vəsait ayırması nəzərdə tutulur. Bu da domino effekti kimi yenə də gələsi ildə manatla bağlı, məzənnəsi ilə bağlı risklərə səbəb olacaqdır. Hazırda qara valyuta bazarı sürətlə genişlənir və dollar sürətlə bahalaşır. Fikrinizcə, manatın dollar və avroya nisbətdə ucuzlaşması hansı həddə qədər davam edəcək? Son bir ayda hökumət qara bazarın ləğv olunması ilə bağlı tədbirlərə başlayıbdır. Ümumiyyətlə, biz keçən ildən də bilirik ki, Azərbaycan valyuta bazarında təqdim olunan valyutanı əsasən 2 bank alırdı. Və bu 2 bankın da əli ilə valyuta bazarına dollar axıdılardı. Çox maraqlı məsələ budur ki, bəs niyə bu son bir ayda hökumət bu qara bazarın ləğv olunması ilə bağlı tədbirlərə başlayıbdır? Bazarın özü bizə yaxşı bir göstərici verir ki, bazarda manat qıtlığı olmayıbdır bugünə qədər. Və bugün bazarda olan vəziyyətində, qara bazarda olan vəziyyətində təhlildə göstərir ki, Azərbaycan manatının dəyəri suni şəkildə artırılır. Və heç bir sahibkar, iş adamı bugünə qədər deyə bilməz ki, o valyuta qıtlığı ilə ona qarşılaşıb, ona ehtiyac duyduğu valyutanı bazardan ala bilməyib. Çox maraqlıdır ki, rəsmi məzənnə nə qədər artardırsa, qara bazarda o daha az artırdı. Bu da göstərir ki, manata təzyiq olmayıbdır. Manat üzəm məzənnə rejimində indiyə qədər işləyibdir. Əgər manata indi dediyi kimi məzənnəsi yuxarı olsaydı, təzyiq olsaydı, ən birinci buna qara bazar reaksiya verərdi. Yəni rəsmi kursun nə müəyyənləşməsindən asılı olmayaraq bazarda bu kəskin fərqlənərdi. Hökumət indi il dekabrın 31-i gəlir. Mərkəz Bankın balansı tərtib olunmalıdır. Mərkəz Bankın valyuta ehtiyatlarını daha yuxarı məbləğdə yenidən qiymətləndirməkdən yana bir əsas yaratmalıdır. İndi qara bazarda ləğv olulub və imkan vermir ki, qara bazarda valyuta dövriyyəsi olsun və valyuta qıtlığı yaradıb və cəmiyyətə də çatdırmaq istəyir ki, sanki valyuta yoxdur. Manata təzyiqlər vardı və dekabrın 31-inə qədər manatın bahalaşdırılmasına və xüsusi vurulama suni şəkildə bahalaşdırılmasına əsas yaratmaqdan yana bugünkü qara bazarı ləğv edib. Sual belə çıxır ki, axı niyə indiyə qədər bu qara bazarın mövcudluğuna göz yumulurdu və indi başlanıldı? Ona görə elə başlanıldı ki, bu qara bazara təkcə o valyuta hərəşlərində təqdim olunan valyuta deyil, ümumiyyətlə vətəndaşların əllərində olan dolları bazara təqdim olunmasında çətinlik yaradılsın. Yəni, valyuta qıtlığı suni şəkildə cəmiyyətə çatdırılsın və götürüb ilin axırına qədər Azərbaycan manatını kəskin bahalaşdırılmasına əsas yaratsınlar. Mən hesab edirəm ki, bugünkü məzənnə də bəzi iqtisadçıların dili ilə də qiymət qoyurlar manata
və heç bir əsaslandırma olmadan 2.20-2.50 qiymət qoyurlar və bununla da cəmiyyətə fikrinə yürüdür ki, sanki elə valyutanın qiyməti bu olmalıdır. Amma bunun bir səbəbi vardı. Azərbaycan Mərkəzi Bankın valyuta ehtiyatlarının yenidən qiymətləndirilməsi. Bu, real iqtisadi hadisələrlə bağlı deyil. Kommersiya banklarının dollar satmamasının səbəbi nədir? Bazarda suni dollar defisiti yaradıla bilərmi? Dollar defisiti yaradılmayabilər, yox, artıq yaradılıbdır. Bu günləri, yenə dedim, hüquq mühafizə orqanlarının da bu işə cəlb olunması ilə qara bazarın faktiki olaraq ləğv olunması, yəni bu əvvəlki sualında da dediyim kimi, göstərir ki, manatı suni şəkildə hökumət bahalaşdıracaq. Çox təəssüf olsun ki, indiyə qədər də bunun heç bir əsaslandırılması verilmir. Və 2016-cı ilin Azərbaycan Respublikası Mərkəz Bankının da balansı çıxanda artıq biz bunun səbəbləri, necə ki, 2015-ci ilin dekabrın 21-də ki, manatı yenidən devalvasiyaya uğratdılar. Bunun da səbəbi onunla bağlı idi ki, 3 milyard manat Beynəlxalq Banka bayaq qeyd etdiyim kimi vəsait ayrılması ilə bağlı onun balansında tarazlıq pozulmuşdu. İndi də bu ildə yenə daha 7 milyard pul verilibdir. Mərkəz Bankın balansının tarazlığı pozulubdur. Qara bazarda ləğv edilməklə suni valyuta qıtlığı yaradılır ki, əsas yaradılsın, ilin sonuna qədər manatı kəskin ucuzlaşdırsınlar.